Şaban, Şaban adı nə demək idi? Şəban şövbə. Şövbə. İndəma summe Şaban, Şaban şöbə. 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 Şəban. Şəban Allah ona görə Şaban dedi ki, ruzunun bölündüyü, şövbələndi, yəni bölündüyü günlərdir. Yəni o günlər mənəvi vaxtlı ruzlarınız bölünəcək və paylaşılacaq. Peyğəmbərimiz buyurur: Şəbanu şəhri, Şaban məaimdə. Şaban şəhri Peyğəmbərin siyad qurmaq istəyənlər bu ay fürsətdir. Şəhrü Ramadan Şəhrullah. Ramazan ayı Allahna aits. Faman sauma yawman kim o günü oruç tutsa bir gün Şaban'da bir gün oruç tutsa min şehri kuntu şefiihu yawmı kıyamah. Kim Şaban'da bir gün oruç tutsa kıyamet günü o şefaatçisi olaram. Mən ona şefaat edirəm əməllən yani, tutaram. Ve men saama salasata ayamin min şehri. Kim 3 gün oruç tutsa Şaban'da ha? nə olacaq? Qıləlləh o, ona deyirlər istanifil amal daha günahların bağışlandı. Yenidən başla. 3 gün. Nəsib olsa. Başlanıf əmal. Başla. Bismillah. indi haqqını nəstar amma insanların haqqını istə aldı. Öz özün salallığına. Xeyri nədir? Baxın, xeyri çox lazım olan bir şeydir. Əmirül-möminə buyurur, Səomü Şəban, Şəban ayının xeyrlərindən biri budur. Yuz hip bir vəsvasız sədir. Vəsvəsəni uzaqlaşdırar səndən. Hərdən vəsvəsə olur. Başidimişəm aqidəvi mövzuları deyir, gəlir mənə vəsifəsə ki, bək Allah yoxdur. Dəstəmaz alanda görsən 50 dəfə dəstəmaz alır. Allah uzaq olsun. Qüsslü bir saat alır. Cemaat bunu gözləyir, dəstəmazı qutarsın, 2 saat. Alıb baxıram bu. Bax bir dənə gör başım məs çəkmişəm yoxsa. Biri baxır, ikincisini çalıb. Qutardı. Allah sənə kömək eləsə. 50 dəfə niyə baxırsan cemaata? Buna deyirlər vəsifəsə. Şabanın xeyirlərindən biri budur. Yuz hip aradan qaldırır nəyi? qəlbdə olan vəsifəsələri əməli bir dərsdir, əməli bir şeydir ya. Bəla bilil qalb. Qəlb pərişanlığını aradan qaldırar Şəban ayı. Bizadan mənə pərişan olan narahat ruhu sıxlır eləyiram. Deyir Şəban ayının orucunu xüsiyyəti birdir. Bir şəxs deyir ki, qulaq olsun. Gəldim deyir, soruşdum İmam Sadiq aleyhissalamə, adı Davuddur. Sa'altu Əba Əbdullah aleyhissalam. İmam Sadiqdən soruşdum ən som Rəcəb, Rəcəb ayının orucu haqqında. Faqala, qayıtdı, eynə entum som Şəban. Təxminən sözün mənası budur. Heç Şaban haqqında soruşmursunuz. Mən fikir vermişəm bir şeyə. Rəcəbə başlayanda hamı şövqən başlayır. Şabanda biraz elə bil azalır vəsiyyət. Rəcəbdə çox uğur süturlar. Şaban gələndə elə bil keçir kənara biraz. Təxminən o dövrdə də belə şeylər hiss olunurmuş. Amma Sadiq dedi, "Süz Rəcəbdən soruşursuz, Şabandan niyə soruşmursunuz? Şaban orcaq nə sual vermirsən mənə? Faydası nədir?" İmam deyim ki, faqultu və məs. Məs səwabı mən saməyəm mən. Bir gün Şərbanda rususlar, yenə nədir əcri? İmam buyurdu ki, faqal el-cənnə vallahi and olsun Allah'a bir gün elə cənnət alarsan. And olsun Allah'a vallahi. Mən samə minhu yəvmin. Kim çi ki gün tutsa, kənə min rufəqəin nəbiyyin və sıddiqin yevməl qiyamə. Qiyamət günü sıddiq insanların, peyğəmbərlərin rəfiqi olar, dostu olar. Dostun kimdir qiyamətdə? Peyğamənbədir. Nəbidir. Aməlləri nədir? Və oruclar haqqında dedim bir kiçikləmə, əməl haqqını deyirəm sizə. Ən mühüm əməllərindən biri budur. Ən fəzilətli əməl buyurur: "Əs-sadaqə və istighfar." Şəban ayında nə qədər sədaqə çıxar, çox çıxar. Nə qədər sədaqə verirsəz, bir də çoxlu istighfar elə, söz tövbə elə, söz nə gözəl. Tövbələrə də deyim, hansı tövbələrdir? Bir tövbə budur. Hər gün 70 dəfə Şəban ayında. Əstəğfurullahəzəzî Allahum, səndən bağışlanmaq istəyirəm. Lə iləhə illəhu va. Səndən başqa məbudum yoxdur iklənə. Er-Rəhmanur Rəhim. Sən Rəhmansən, sən Rəhimsən. El-Hayyul Qayyum. Hey sən dirisən, Qayyumsan və atub ilə. Mən sənə tərəf dönüş edirəm. من استغفر ليرم الرحمن الرحيم الحي القيوم واتوب إليه من دفع من قال في شعبان ألف مرة من دفع ذكر لا إله إلا الله ولا نعبد إلا إياه مخلصين له الدين ولو كره المشركون بذكر من إلين إبادتنا برابر ده. فيه sawabun cezil çox savablar var bu zikirdə